Elə ki uşaq xəstələnir, dünyam dəyişir mənim də. Mən səni çox gözəl başlaşıram. Səndə 2-dir, məndə 4-dir, can bacı. Bu cür biz 30 saniyədən 1 dəqiqədə qədər qala bilərik. Nəfəsimiz rahat gəlib gedir. Özün qaldıran, dartan uşaq ən yaxşı uşaq. Valideynimiz. Fərqi yoxdur, atadır və ya da anadır. Xeyir olsun mənimlərim, xoş gördük sizi. Bugün də xanımlar saatindayıq. Sizli bizdə çox gözəl bir gün keçirəcək inşallah. Bugünkü mövzumuz uşaqlarda fiziki və zihni inkişafdan qalmadır mənimlərim. Odur ki, gənc analar ekranlara biraz da yaxın əyləşin. Bugün həkimimizin verəcəyi məsləhətləri bir-bir hətta qeyd edin mən deyərdim. Qələm və kağızda hazırın özünüz üçün. Uşaqlarda fiziki və zeyhni inkişafdan qalma problemləri haqda danışacaq və qonaqlarımızı istəyirəm təqdim edim. Qonağımız Dr. Davud Tibb Mərkəzinin direktoru Dr. Davud. Xoş gəlmişsiniz. Piyanocu bəstəkar Muxtar Abseynov, iki uşaq atası. Xoş gəlmişsiniz Muxtar. Və ifaçı müğənni Mahmudova Təranə, iki uşaq anası. Xoş gəlmişsiniz Təranə xanım. Həmçinin Səidə Əliyeva da bugün bizimlə bərabərdir. O, Əzmizadə Rəssamlıq Akademiyasının gələcək tələbəsi olacaq. Amma burada çox gözəl onun əl işlərini mən artıq görməkdəyəm. Yəni, əl işlərinizə söz ola bilməz Səidə xanım. Həqiqətən, çox istedadlısınız, maşallah. Bunu mən demirəm, bunu sizin işləriniz deyir. Tamaşaçılarımız buradan əslində görə bilərlər. Bir Hind qızıdır, Novruz bayramına aid bir gözəl natürmortdur. Natürmortdur da bu, yox? Bəli. Bəli, mən də nəsə bilirəm. Bəs bu nədir? Bu şəkil maraqlı gəldi mənə. Bu gül çiçək rəsmidir. Aha, 8 Mart aid abstrakt stilində. Aa, 8 Mart, 8 imiş ortasında. Mən deyə bildim ki, o Liliyadır, o gülün adı. Zambağ, su zambağına oxşadı, hə? Su zambağına oxşadı. Lotus, Nilüfər. Ay, Nilüfər. Ay, əməli başlı bilirmişik, fikir ver. Səidə, bugün nə hazırlayacaqsan bizim üçün, nə çəkəcəksən, nə rəsm olacaq? Bu gün belə bir natürmort olacaq, meyvələr, çaynik. Aha, çayda, aaa, demək onu ondan ötürü olaraq qoymuşsunuz. Çaydan limon, bir ki meyvə yanında feyxua görürəm, üzüm gilələri və onu... Akvaril. Akvaril boya ilə, sulu boya ilə natürmort çəkəcəksən. Əla, super. Buyur, sən başda işə. Operatorlarımız da yaxından göstərəcəklər sənin əl işini və kim ki öyrənmək istəyir, həqiqətən də çəkmək istəyir, bəlkə başlayan rəssamlar var aranızda. Siz də biraz yaxın əyləşin, Səidə xanımın əl hərəkətlərini diqqətlə izləyin. Qayıdaq mövzumuza. Təkrar xoş gəlməsiniz. Uşaqlarda zeyni və fiziki inkişaf problemlərini müzakirə edəcəyik. Doktor, istəyirəm uşaqlarımızın zihni və fiziki inkişafı haqqında ta ana bətnindən bəri başlayaq bir xronoloji ardıcılıqla, yəni uşaq harada formalaşır ana bətnində, yəni ultrasəs müayinədən artıq keçəndə, məsəl üçün bir çoxlarımız artıq barışmalı olduğumuz diaqnozları işidirik, təəssüf ki. Artıq orada ultrasəs müayənəsində bilinir, uşaqda inkişafdan qalma varmı, yoxmu, zihni inkişafdırmı, fiziki inkişafdırmı, deyilmi? Cəmiyyətimizin həyata normal uşaq yetişdirməsində bu əlbəttə bizim hər birimizin borcudur. Sağlam uşaq, sağlam dövlətin ən böyük varıdır, təməlidir. Yəni, haradasa vətəndaşı sağlam olmayan dövlətin heç nəyi sağlam, gələcəyi də zəif olar. Həm ruhən, həm fiziki cəhətdən, həm mənəvi cəhətdən təbii ki, bizim valideynlər, o cümlədən gənc ailələr sağlam övlad yetişdirməlidirlər və bunun dediyimiz kimi elə özəyi elə ilk gündən, ilk saatdan başlayır. Yəni, hələ o ailənin təməli qurulanda mehriban münasibət, xoşbəxt ailə, sağlam düşüncə ilə, sağlam arzularla qoyulan təməl, haradasa möhkəm adət ənəniyə sığışan, dinimizə, nə bilim, dövlətin ənələrinə sığışan və bu əsasda qurulan ailədən, o nöqtədən başlayır
Ve mehriban ailelerin uşaqları da mən həmişə görmüşəm mehriban olar. Yani hələ ana uşaq bətnində qoyularkən deməli o ata ana mehriban olarsa bir-birlərinə qarşı yani sevgiylə, qayğıkeş, istəklə yanaşarsa, səsküy olmazsa, aqressiya olmazsa elə bax təməl elə buradan başlayır. Uşaq onu hiss eləyir. Ana bətni bu heç bir bütün analar o cümlədən siz və digərləri də bunu heç də öz həyatlarında müşahidə etmiş olarlar. Əsəbləşən ananın bətnində uşağın ürəyi döyünür, həyəcanlanır. Yəni onu daha yaxşı ana hiss eləyər. Onu keçirdən analar mən eşidəm və bu halı keçirdən bütün analar mənim sözümə şərik ola bilərlər. Qulağınızda sırğı eləyin. Əziz gənc analar, bax doktorumuzdan gözəl məsləhətlər gəlir. O ki qaldı uşağın həyata gələndən sonra təbii ki bu hər anı, hər ayı əgər problem olarsa şükür Allaha ki, həkimlərimiz yaxşıdır, onlarla məsləhətləşə bilərlər, bu təbiidir. Yəni, hər ay üçün, 3 aylığında, birinci 3 aylığında, sonraki etaplarda, hətta doğuşdan öncəki 3 ayda, doğuş önü və təbii ki, bunlar hal-hazırda məsləhətli olurlar. Amma ondan sonra uşaq həyata gələn, o müddətdə hansı müayinəni keçmək, hansı dərmanı atmaq, xəstələnərsə, heç kim xəstəlikdən xali deyil, təbii ki, hamı xəstələnə bilər. Və xəstələnəndə hansı dərmanı atmaq, hansı ayda hansı dərmanı qəbul eləmək, bu əlbəttə o olan hadisədən, olan xəstəlikdən asılıdır. Bu, hər an məsləhət almaq, həkiminlə haradasa bu mövzuda söhbət eləmək və dəyərlənmək faydalıdır. Həqiqətən. O ki, qaldı uşaq həyata gələndən sonra, uşaq həyata gələndən sonra onun tərbiyəsi, sağlamlığı ilk gündən. Yəni, uşaq anadan olanda təbii ki ona körpə deməli uşaq həkimləri baxırlar. Sağlam uşağa baxan kimi bilmək olur ki, bu sağlamdır yoxsa yox. Evet. Yəni ilk baxışdan yoxlayırsan. Uşaq əgər özün yapışan kimi uşağa əlini atırsan, barmaqlarından əlindən yapışır, özün dartır. Təzə anadan olan uşaq tutur evet. Və özün qaldırır. Evet. Özün qaldıran uşaq, belə yapışırsa. Sağlam uşaq. Özün qaldıran, dartan uşaq ən yaxşı uşaqdır. Maraqlı. Və uşaqda diriyirsən uşağı, müəyyən qədər lap, təzə anadan uşaqda dirəşmə olur. Buna rusca refleks apora deyirlər. O bursuna evdə kimin körpəsi var, yoxlayın bu refleksləri hamısını. Görün, ayağın diriyir. Olan. Uşağı üzü üstə qoyursan, haradasa, uşaq müdafiə refleksi. Uşaq hökmən başını aynə beynə eləməlidir. Bax, belə eləməlidir ki, onun müdafiə refleksi. Hətta özünü bir balaca qaldırır da. Bəli, yerdə. Bu sağlamlıq göstəricidir. Uşağın dodağına haradasa barmağını dodandırsan, toxundurursan, axtarır. Axtar, payskov bir refleks. Yəni, uşaq sağlam uşaq. Bizdə evdə körpə vardı, yəni siz danışırsınız, mənim də gözümün qabağında o canlanır. Bəli, bu onun sağlamlığıdır. Yəni, sağlamlıq göstəricidir. Bu hallar, indi başqa reflekslər var, təbii ki, onu uyğun mütəxəssis yoxlamalıdır. Həqiqətən, o sualları verəcəm mən sizə indi bir-bir. Hansı reflekslər bizdə var? Hansı, deməli, əgər ən vaciblərin dedim ki, bəzən görürsən, özdə uşağı uzatdın, körpə uşağı. O haradasa o böcək formasını almalıdır. Böcək nə? Qışları göydə olur. Ələ, yığışır qışlar, əl göydə, ayaq göydə qatlanmış vəziyyətdə. Eynilə. Sağlam uşaqdır o. Özü adını da böcək qoyuruq. Biz elə görürük, diri böcəkdir də bu. Hə, o bir quş var. Deyirlər ki, yatanda ayaqların qışların göyə qaldırır. Balaca bir quş var elə bir. Deyir, buna sual verirlər. Belə bir rəvayət kimi var. Sual verirlər ki, niyə bu belədir? Deyir, sən niyə belə yatırsan? Deyir, qorxuram, göyücə altında qalam. Güya buna dayaq olacaq. Hə, yəni bu baxımdan uşaq da elə bir görkəm almalıdır. O cür və aktiv hərəkət eləyən belə uşaq sağlam uşaqdır. Amma bu uşaq ayağını uzadırsa, hələ belə vəziyyətdə qalırsa... Demək ki, problem var. Mütləq nəsə var. Nəsə yəni var. O uşaq belə də aktiv deyilsə, uşaq qaynamalıdır. Açandı, gülməlidir, qaynamalıdır. Bax, o qaynamaqla bağlı mən sizə bir dənə sual verəcəm yerində. Dünən də biz bu məsələ ilə bağlı bir gənc nənə var idi. Ondan mənim övladımdan üzr istəyirəm. Onun nəvəsini belə müqayisə elədik. Allah salamat edin. Allah bütün balaları saxlasın. Amin. Bütün Allah hamının körpəsini saxlasın. Bizimkilər də onun içində.
Tərənə gənc anasan, mənim yadımdadır. Sən ailə həyatı qurdun, sonra iki gözəl balan dünyaya gəldi. Əkiz bir qız. Uzun müddətdən sonra. Həqiqətən çox gözlənilən payıydı. Allaha çox şükür. Yəni sənə Allah qız payda, oğlan payda anında yəni ikisi birində. Necə deyərlər, Allah sənə o mükafatı verdi. Yenə deyirəm, gənc anasan, xoşbəxtsən, Allah başacan versin, Allah balalarımı saxlasın. Sağ olun sizin. Və hal-hazırda bilirəm ki, onları xəstə-xəstə evdə qoyub gəlmisən bu verişə. Su çiçəyidirlər. Neçə yaşlar var? Deməli, iki aydan sonra 6 yaşları olacaq. Ay, maşallah. Məktəbə getmirlər. Hələ yox, indi Allah bilsə, hələ yəni 6 yaş olmayıb. İnşallah. Çox sağ olun. Deməli, məsələ burasındadır ki, oğlan bir iki həftə keçirtdi. Baxçadan tutdu mu? Baxçadan gətirər. Amma indi keçirtmələri yaxşıdır, yox, doktor? Nə qədər gənc, nə qədər erkən vaxt uşaq hər hansı bir xəstəliyi keçirərsə, ana sütündən immunitet ötürülmüş olur uşağa. Bəli, bəli. O xəstəliklə hardasa keçirmək daha yüngül olur. Klinikası daha yüngül gedir. Məsələn, qızılca çox ağır xəstəlikdir. Nə qədər iri yaşda o tutarsa, o da hətta ölümə səbəb ola bilər. Allah Allah. Amma xırda yaşında qızılca çox yüngül keçirir. Amma məsələn 60, 50, 40 yaşında, 30 yaşında onu keçirdən az qalır, o dünyanı görüb gəlir. Yəni belə ağır vəziyyət olur. Nə bilim, belə açığı mənim üçün belə birdən-birə eşidirdim mətə belə bir xəstəliklər. İlk dəfədir uşaqda gördüm, bir iki həftə qaldı. Sonra hamı da mənim, bütün gün həkim zəng gəlir, qıza ələ keçməyib. Qıza deyirəm, yox, keçməyib. Deyirəm, bəlkə keçməyib. Ay, balam, hamı mənim evdə soruşurlar, anam gəlib, deyirəm, bəlkə keçməyəcək. Təsəvvür edin ki, iki gün bundan əvvəl görürəm ki, iki qız da başladı səhvməyə. Özəki qız məndə belə biraz oğlanın nisbətən şeydi, yəni bir operasiyası olun. Həm də incə qızdı, görürəm ki, belə... Mən ümumiyyətlə özüm biraz güclü adamam, psixoloji, yəni şeyləməyi bacarıram, nəyim də olmasa yəni. Deyirəm, hər şey gözəldir, hər şey yaxşı olacaq qızım. Sən elə həmşə qəşəksən, gözəlsən, amma yəni, burada nəsə var, burada deyirəm, hamısı yaxşıdır, hamısı keçəcək. Görürəm ki, o sözlər ona daha da şey olur, yəni... Güc verir. Güc verir. Qızdırmaları var. Qızın, mən artıq nəinki, yəni, pediatrla infeksionistlə, yəni, ümumiyyətlə danışmışam onlarına, bilməm nə dərəcədə mən düzgün fikrimi ifadə edirəm. Yəni, hər bir şey yerindədir, bütün dərmanlarını hamısını eləyirik. Düzdür, mənim üçün biraz çətin olur psixoloji, yəni. Həm də bir sənət adamı kimi, özünüz bilirsiniz, ora qaç, bura qaç, yəni bilirəm ki, dərmanım... Kim də bilməsə, mən səni çox gözəl başa düşürəm. Səndə ikidir, məndə dörddür, can bacı. Bilirəm, mən ona görə deyirəm. Özdəki təsəvvür... Vur ikiyə. Bilirəm, ona görə bax gələndə dedim ki, Elnara, çətin deyil sənin üçün. Bir də ki, bilirsiniz necədir? Sağlam olanda... Sən görmürsən, mən avtopilotda gəlirəm, hiss eləmirsən. Bilirsiniz necədir? Elnara, əslində mənə çox çətin olmurdu. Sadəcə olaraq çox gözəl başa düşər, bütün qadınlar yəqin bilər. Elə ki, uşaq xəstələnir, dünyam dəyişir mənim də. Adi normaldır. Bax, adi hər şey gözəl. Uşaqlar nə istəyir, məktəb bağçası var, hazırlığı var, hər şey gözəl. Nə istəsələr bütün günü mən, tək ki, canları sağlam olsun. Bir balacı xəstə olanda elə bir, məndə belə bir üz üstəm, tormuzlanma əmələ gəlir, çaşıb qalıram və məni ruhdan salır elə bir. O uşaqları əzizləməyimizdə də, folklorumuzda da hətta o öz əksini tapıb, biz uşağımızı əzizləyəndə deyirik ki, sənə gələn mənə gəlsin. Mən qızıma deyirəm, deyir, eləmə, mama qoy, sənə gəlməsin mənə deyirəm. Analar, atalar, valideynlər, yəni biz öz övladlarımız üçün yaşayırıq. Yəni o övladları dünyaya gətirmişiksə, nə ediriksə, hər bir fəaliyyətimiz onlardan ötürüdür. Onları bir bu cəmiyyətə sağlam və dəyərli, bu cəmiyyətə lazım, bu cəmiyyətə faydalı bir şəxsiyyət kimi formalaşdırmaqdır bizim məqsədimiz, əsas bizim missiyamız. Ki, həqiqətən də elə olar inşallah. Hal-hazırda reklamların vaxtıdır, mənim əzizlərim. Reklamları izləyək, sonra təkrar mövzumuzdayıq, reklamlar. Yəni, gənc xanımdır, biraz da geyimi daha rahat geyimlər seçdim. Bir neçə rəngdən istifadə elədim. Məncə, həm rənginə yaraşdı, həm də dəbli göründü.
Bir balaca məlumat verim. Bizi izleyen tamaşaçılarımız ola bilər ki, məsələn, artıq biz bir həftədən yuxarıdır ki, biz bu sürjetləri efirə veririk, bu rubrikamız efirə gedir. Hal-hazırda bizə qoşulan tamaşaçılarımız üçün, sizin için de balaca da olsa məlumat verəcəm. Demək, Lady Sharm Dükanlar Şəbəkəsinin bizim için təqdim etdiyi bir müsabiqədir, bir yarışma formasıdır bu əslində. Həftəçi 5 gün verilişimiz efirə gedəndə bu sürjetlər də efirə gedir və həftənin tamamında, cümə günü Lady Sharm Dükanlar Şəbəkəsinin icraçı direktoru gəlir əyləşir burada və müsabiqənin yarışmanın qalibini elan edir və həmən xanıma 50 manatlıq kupon hədiyə edilir və o Lady Sharm'dan özü öz alışverişini edə bilir. Təşəkkürlər Lady Sharm belə bir müsabiqəyə görə. Qayıdaq mövzumuza və istəyirəm əslində bir dənə Səidədən soruşum, görüm vəziyyət necədir? Necədir vəziyyət Səidə? Bilmirəm, operatorlarımız buradan yaxından onu göstərir. Amma sən deyəsən, bitirəndən sonra göstərəcəksən, lap sonda. Yarımçıq işi rəssamlar göstərməz, düz deyirsən. Sonda gör. Aa, gördüm mən. Mən nəsə gördüm orada var idi. Çox gözəl. Bəli, mövzumuz uşaqlarda fiziki və zehni inkişafdan qalma problemləridir ki, həqiqətən də Doktor Davud Tibb Mərkəzi məhz bu problemlə yaxından məşğul olmaqdadır hal-hazırda. Muxtar, cavan atasan. Yeri gəlmişkən, xoş gəlmişsən. İki gözəl gül balam var. İkisi de güldü. Özde, ben onlara elə belə güldümürəm. Biri Nərgizdir, biri Gönçə. İkisi de güldü, həqiqətən. Allah onların bəxtlərini gözəl eləsin. Xoşbəxt olsunlar, canları sağlam olsun. Amin, bütün balaların. Amin, bütün balaların. Evdə olduğun müddət, uşaqlar xəstələnəndə, xanıma kömək eləyirsən mi? Ben belə deyim ki, uşaqlar xəstələnməyəndə böyle kömək eləməyə. Ay maşallah, nümunəvi ata. Yox, nəyə görə? Çünki bu içdən gəlməldi məncə. Bu nəyəsə görə olunan bir şey deyil. Təbii ki, xəstə olmadığı halda da, hətta bayağı danışdıq, su çiçəyi çıxarmışdı. 2 yaşında, böyük kızım. Böyük kızım. Hə, yəni ki, biz ailəlikcə bir yerdə çıxartdıq o su çiçəyində, belə deyim. Yox, şey mənada deyirəm, yəni ki, həqiqətən də xəstə olduğu halda bayaq Tərənə xanım necə düzgün buyurdu ki, hər bir şeyi keçirsən, amma bir balaca xəstə olanda artıq yarın yoxdur, dəli bir yarı yaşayırsan. Deyirik ki, sən Allah, bizə olsun, onlara olmasın. Bizə olsun, onlara olmasın. Təbii ki, kömək eləyirəm. Yəni, belə olmalıdır da, yəni bu qeyri-adi bir şey deyil mənə gəlir ki. Sən elə demə, var qeyri-adi vəziyyətlərə gətirib çıxardan valideynlər də var, amma bu normaldır və bu belə də olmalıdır. Mən düşüncəmə görə bu normaldır, eləməliyik yəni kömək. Yəni biz sonuçda valideynik, fərqi yoxdur, atadır və yaxud da anadır. Mən belə düşünürəm, bu normaldır. Çox gözəl. Mən səni alqışlayıram, ayaqda alqışlayıram özdə. Həqiqətən, nümunəvi atasan, qoy gənc analarımız, gənc ailələr bizi izləyir. Bəylər də bizim verişə baxır, sizə bir söz deyim. Bəli. Məsələn, mən xalq arasında çox oluram da, elementar marketə girirəm, bazar dükana girirəm. Ən çox məni kişilər saxlayır, Allah hand olsun. Deyirlər, İlhan xanım, çox gözəldir, verişimiz baxırıq. Yox, həqiqətən marifləndirirsiniz. O xanımlar saatıdır. Marifləndirici verilişdir və bu həqiqətən hər bir vətəndaşa lazımdır. Yəni, bəzən bəylər bizi izləyir ki, bizim sirlərimizə bələd olsunlar. Bilsinlər ki, biz xanımlar saatında nə vurub toplayıb hazırlayırıq burada, nə ortalığa, nə məsələ çıxardırıq. Həqiqətən də, yox, görün, götürün, görmək, götürmək yaxşı adətdir. Muxtar mənim bağışlasın, mənim də yoldaşım çox kömək edir. Yəni, hamdülillah ki, o da elə gözəl, yəni o barı gözəl atadır. Ancaq həmişə fikirləşirəm, nə olursa olsun, Elnarişka, qadının kürəyinə düşən yük, yəni nə qədər də olsa ən ağır elə qadın daşıyır. Kişilər məni bağışlasın, ona görə də qoy onlar verişə baxsınlar ki, qadınlar bir az da bizə kömək eləsinlər. Yəni, bir az da bizim də qayğımıza çox qalsınlar. Sən düz deyirsən, biz nümunəyik Tərənə. Bax, sən, mən, burada Muxtar, biz nümunəyik. Buradan gözəl mesajlar ötürürük əslində gənc ailələrə. Onlar da görməlidirlər ki, nümunəvi ailələrdə, deməyim ideal ailələrdə, ideal heç nə yoxdur bu həyatda. Amma ən azından nəyəsə bir cəhd eləmək məqamları var. Yəni, buradan qoy bir mesaj olaraq səsləndirək, görsədək ki, əslində necə olmalıdır, məsələn, gənc və məşhur ailələr var, orada necədir, qoy onlar da nəsə də görsünlər, götürsünlər, nəsə də öyrənsinlər. Mən bildiyim qədər ilə uşaq ana bətnində çox sərbəst olur, yəni əli əyağı bükülü olmur ki, sərbəst olur, düzdür, orada bir torbada yarım bükülü vəziyyətdə olur. O böcək şəklini Allahın orada yaratdığı vəziyyət uşaq üçün optimal vəziyyətdir. Bəli, amma əli əyağı sərbəst olur. Nədənsə lap əvvəllər, indi düzdür, düzdür, indi bəlkə də ucqar rayonlarda hələ də bələyənlər var, mən bələməkdən danışmaq istəyirəm. Bu uşaq anadan olan kimi onu, məsələn,
bəliyərdilər də. İndi mən fikirləşirəm ki, nə yaxşı mən beləməmişəm. Mən uşaqlarımın heç birisini beləməmişəm. Yəni əl-ayaq hərəkətləri sərbəst olub, aktiv olublar, masaj elə olunublar körpəykən, yəni 3 ayından sonra da belə. Bəli, o beləmək məsələsi bizim dədə-babamızdan gördüyümüzdən qalan bir... Mən bağrım çatıb, mən bəliyəndə anam. Qalan bir yanaşmadır. Amma bugünkü gündə o heç də özün doğrultmayan, heç də düzgün yanaşmadır. Uşaq sərbəst olmalı. Olmalıdır. Əli, uşağı açan kimi əl-ayağı tamam başqa forma alır. Yəni. Ayaqlar qatlanır, qalxır göyə, əl-ayaq başlayır belə hərəkət eləmək. O cümlədən onun bələyi də o cür olmalıdır ki, o istənilən halda... Əlin ayağını hərəkət elətdirə bilsin. Təsəvvür eləyək, kiminsə əlin ayağını bağla, biraz böyük adamın uzadı yatsın. Onu deyirəm də, adamın bağrı çatdı. Əlbəttə, o narahatlıq yaranır. Amma uşağı belə sərbəst bələyəndə, hansı ki, ayaq hərəkətləri, əl hərəkətləri sərbəst olsun, bu, o gözəldir. Yəni, bugünkü səhiyyə, bugünkü yanaşma, məntiqli yanaşma ancaq bunu tələb eləyir. Yəni, sərbəst bələmə. Bələmək olar, amma sərbəst bələmək. Əl-ayaq sərbəst olsun. Ayaq hərəkətləri, qatlanmaq, qaldırmaq, yəni qatlayanda tərbək uşaqları ən çox narahat edən orada qazın əmələ gəlməsidir mədə bağırsaq. Hərəkət edəndə qaz yaxşı olar da, uşaq hərəkət edən, bəli qazın çıxarar. Həqiqətən, siz düz deyirsiniz. Bax, mənə tez-tez gənc analar müraciət edir ki, bəs heç köpdən əziyyət çəkmədi sizin uşaq, çay, bəlkə hansısa bir köp əleyhinə çay içirdirsiniz. Deyirəm, vallahi içirtmirəm. İndi mən başa düşürəm ki, mənim uşaqlarım niyə köpdən əziyyət çəkmir? Çünki onlar hərəkətdədirlər. Yəni həqiqətən əl-ayaq hərəkətdə olan, aktiv olan uşaq o necə köp yaranırsa da o köpün çıxarda bilir. Təbii üsulla. Deməli müəyyən bir şəraitdə bələnəndə fiksə olunur. O qıçın əl-ayağın tərpədə bilmir. Özdə bir iplə də bağlayırlar. Düzdür, biz elə böyümüşük. Amma yəni bütün hamı elə də qəbul eləyiblər. Amma bugünkü böyütmə, bugünkü vasitə belə bir şey deyilmi? Deyirlər ki, keçmişdə belə olub, belə olub. Əslində mən bu sualı təsəvvür edə bilmirəm. Keçmiş sərkərdənin paltarın bugünkü cavanın əyninə geyinəndə yerləşmir. Amma mövzumuz inkişafdan qalmadı deyənə mənə belə təlqin olunub da, mən belə bilirəm. Nənələrimiz deyərdi ki, uşağı bəliyərdilər ki, ayaqları düz olsun, ay nə bilim inkişafdan qalmasın və s. və ilaxır. Mənə həqiqətən maraqlı uşaqları bələməmək onu inkişafdan saxlaya bilərmi? Əksinə uşağı, bilirsiniz, uşağın fiziki göstəricisi istəyir çəki baxımından, körpə uşağın istəyir boy baxımından, onun sağlamlıq göstəricisinin biridir. Yəni, çəkisi normal olan müəyyən həd var da, hər yaş üçün, hər ay üçün müəyyən çəki normaları var və boy normaları var. Amma ideal çəki 3 kilodur və 54-də boy. İndi sonraki etaplarda hər çəki birinci ay 600, ikinci ay 800, sonra 50-50 əski hər aya. 600, birinci şişkin olur da, birinci aya biraz az olur, o şişkinliyi gedən. Birinci ay 600, ikinci ay 800, üçüncü ay 800, sonra hər ay 50-50 əski olmalıdır çəkidə. Və beləcə bir yaşında təqribən uşaq 12 kilo olmalıdır. Bir yaşına? Bir yaşında, 12 aylıq uşaq 12 kilo, 11 kilo yarım, 9-60'dan 13 kiloya qədər normaldır. Ondan artıq 13-3 məsələn kök uşaqdır. O elə də uşaqlar da var. Amma 9-6-dan əski çəkisi. Bu uje artıq çəkidə hipotrofiyanın əlamətləri. Bizim balaca doğulub 3 kilo 850. Hal-hazırda 4 ayının tamam olmağına 10 gün qalıb da. Bir 10 günə 4 ay tamam olacaq. 7 kilodur. İndi hesablamaq lazımdır. Haradasa normaya yaxşıdır. Yaxşıdır. Yəni bizim anaların uşaq vaxtı, yəni hamısının uşağa qulluq və qida mədəniyyəti olmalıdır. Uşağa qulluq mədəniyyəti. Yəni necə eləmək lazımdır? Məsələn, bəzən olur qabaqlar elədi. Sovet hökumətinin vaxtında belə bir yanaşma var idi. Uşağa saatla yemək yedirdərdilər. Məsələn, saat 6-da, 9-da, 12-də, 3-də, belə saat. O uşaq, o saatda uşaq yatardısa, oyadıb yedirdərdilər. Bundan artıq çoxdan imtina edirlər. Hardasa sərbəst qidalanma rejiminə keçiblər. Uşaq yatıbsa, qoy 5 saat yatsın, o yatmaq lazım deyil. Durub onsuz da o payı yiyəcək. Bizimkilər elə yatır. Yatanda 5 saat, 6 saat yatırlar. Bu gün belədir. Amma qabaq Sovet hökumətinin vaxtında pediatriyada bu var idi, rejim. Və zülm eləyərdilər pediatrlara. Hesabla nə qədər karbohidrat, nə qədər yağ, nə qədər
Zülal getməlidir, işlənməlidir. Bu axı-zakazla olmur. Uşağa verdin, o qədər, nə qədər yedi, o qədər. Ha, bu nə qədər defisit olacaq, nə qədər qidalanmanı onu hesablatdırardılar. Belə bir şey. Amma indi elə deyil, indi sərbəst qidalanmadır. Ən azından 2 ay yarım, 3 ayından uşağa kök kirəsi, çuğundur, limon damcısı, şitşor, süt çürüntüsü, qatıq. Yəni bunlarla o əlavə qidalardır və bu qidalar yüksək keyfiyyətli və həyatı vacib aminlərlə zəngin qidalardır. Və o, bunları vermək lazımdır uşağa. Bəli. Uşaq bununla böyüyür. O süt çürüntüsünü mən də tez-tez verərdim uşağa. Yəni məxsus olaraq süt qaynadardım, çürüdərdi, razıyam. Çox yerində deyirsiniz doktor. Mən də elə eləmişəm. Yəni təcrübəli ana kimi mən də bunu deyə bilərəm ki, mən çox təcrübəli. Bizim... Yox, kifayət qədər bugünkü günün ən təcrübəli anasısınız məşallah. Estağfurullah, yox, elə deməyin. O biri analardan ayıb olar. Əslində reklamlarımızın vaxtı gəldi də keçdi. Mən təklif edirəm reklamları izləyək. Sonra yoga dərslərimiz olacaq bu gün. Birsiz həftə içi 3 gün bizdə 1-3-5 yoga günlərimizdir. Yoga dərslərimiz olur və yoga dərslərimizi bu günlük də keçəcəyik. Sonra yenə də mövzumuza qayıdacaq. Gözünüz qulağınız bizdə olsun. Reklamlar. Om. Əziz xanımlar, sizi yoga dəqiqələrində xoş gördük. Ötən verilişimizdə biz demişdik ki, sizi yoga asanaları hərəkət eləmək üçün biz sizi bədəninizi hazırlaşdıracaq və indiyə qədər biz isidici hərəkətlər göstərmişdik. İndi isə artıq biz asanalara keçəcəyik. Asana yəni məhz yoganın bizə məsləhət gördüyü hərəkətlərdir. Və bugün biz bucangasana, yəni kobra və yaxud ilan hərəkəti göstərəcəyik. Bu hərəkət bizi cürəbəcürə bel ağrılardan azad edir, yəni mialgiya, radikulit və digər əyilmə xəstəliklərdən azad edir. Bu qəbizliyi aradan götürür və cürbəcür qadınlıq problemlərdən bizi azad edir. Məsələn, aminoreya, dizminoreya və lefkoreya kimi xəstəliklərdən azad edir. Həm də bu hərəkəti hər gün edən qadınlar çox rahat doğuş keçirdirlər. İndi isə başlayaq. Bunu demək istəyirəm ki, bu hərəkəti eləməmişdən qabaq biz mütləq çay içməliyik. Bu qara yaşıl çay olmamalıdır. Bu mütləq ot çayı olmalıdır və 350 qram qədərində olmalıdır. İstiliyi də elə olmalıdır ki, bu dilimizi yandırmayan istilik olmalıdır. Və biz çay içməliyik qurtum-qurtum. Yəni, bir dəfəmə içməli deyilik. Bu mütləqdir. Bu ona görədir ki, bu hərəkətdə biz toksinləri nazik bağırsaqdan yoğun bağırsağa keçirtmək üçündür. Və çayı bu cür içib rahat. Ondan sonra bu hərəkəti başlayırıq. Xahiş edirəm, məni izləyin. Alnımızı tam yerə qoyaraq. Biz bu cür yavaş-yavaş başımızı qaldırırıq, əllərimizlə kömək edirik. Göbəyimizi yerdən qaldırmadan rahat hərəkət edirik ilan kimi və başımızı bu cür dartırıq. Ondan sonra pəncələrimizi yaxın çəkib, əllərimizlə kömək edib sol tərəfə dönürük və sağ dabanımıza baxıb sol böyrəyimizə meditasiya edirik. Yəni, ağlımızda sol böyrəyi nəzərdə saxlayırıq. Ondan sonra başımızı rahat arxaya çevirin. Bu cür biz 30 saniyəyə qədər qalırıq. Nəfəsimiz rahat gəlib gedir. Ondan sonra sağ tərəfə dönəndə sol tabana baxırıq. Bu cür biz 30 saniyədən bir dəqiqədə qədər qala bilərik. Nəfəsimiz rahat gəlib gedir. Yadımızdan çıxartmırıq ki, sağ böyrəyimizə meditasiya edirik. Yəni, orada havanın hərəkətinə biz hər dəfə fikir veririk. Bu cür dartınırıq, hiss edirik ki, bütün fəqərələr bir-birin dalınca, arxasıca düzülür. Və yerə alnımızı təzdən qoyuruq, yavaş-yavaş. Bunu biz sol tərəfə elədik, indi isə sağ tərəfə. Nəfəs alaraq başımızı rahat yavaş-yavaş qaldırırıq. İndi isə sağa dönüb sol dabanımıza baxırıq.
30 saniyeden bir dakikaya kadar bu cür kalırız. İndi ise sola dönürüm. Ve sağ tabanımıza bakırım. Axırıncı hərəkət odur ki, biz 12 dəfə hardasa bu cür yavaş-yavaş çalışırıq ki, dartılaq. Və sonra rahat başımızı yerə yavaş-yavaş və gərələrimizi hiss edə-edə başımızı yerə qoyuruq. Yəni, heç bir ağrı hissi keçirtməməliyik. Ondan sonra dabanlarımızı açıb, pəncələrimizi yaxınlaşdırırıq və qollarımızı açırıq bu cür. Və bu cür biz haradasa 1-2 dəqiqə heç olmasa rahatlanırıq, yəni relaksasiya edirik. Bu mütləqdir. Ondan sonra bir yavaş-yavaş böyür üstə çönüb, artıq pozamızı dəyişə bilərik. Bu, bugünkü bucangasana hərəkətidir, yəni kobra hərəkətidir. Xahiş edirik biz burada göstərən hərəkətləri hər gün vaxt ayırıb bunları ev tapşırığı kimi edəsiniz. Om. Om. Təşəkkür edirik Ayda xanım, çox sağ olun. Elə bir relaksasiya verdiniz ki, valla həqiqətən burada məni şəxsən mən dincəlirəm. Sizi bilmirəm, qolaqlarınızı bilmirəm. Mən dincəlirəm həqiqətən də belə yaxşı formada, yəni yaxşı, sözün yaxşı mənasında belə yuxu basır məni. Ki həqiqətən də mən də yuxusuz gecələr hal-hazırda yaşayıram. Mənim də bu gözəl bir relaksasiya ehtiyacım var. Amma vaxtım yoxdur, mən gedim evdə bu sənin bu omlarından eləyim. Gərək bir vaxt tapım, mən də eləyim. Hal-hazırda bizi izləyir tamaşaçılarımız. Mövzumuz çox maraqlıdır. Mövzumuz var. Sağlamlıqdır mövzumuz. Mövzumuz uşaqlarda fiziki və zehni inkişafdan qalmadır. Və doktor Davud bəy bayaq qidalanmadan danışırdı. Tərənə, uşaqlar necə qidalanır? İki dənə əkiz balam var, gözəl balam. Yəni, rejimlə qidalanırlar mı? Sərbəst qidalanırlar mı? Yox, rejim deyəndə ki, müəyyən bir rejim var, ancaq belə konkret belə bir şey yoxdur. Ona görə ki, bir dəfə bir psixoloq mənə dedi ki, uşaqları bundan əlavə, yəni məcbur eləmə, nə qədər yedilər, yedilər və bu söz həmişə mənim beynimdədir. Çalışıram ki, əlbəttə ki, uşaqlar bu vitaminli yesinlər, yəni onu qeyd edeyim, birincini deyim ki, 3 yaşına qədər, mən bilmirəm nə dərəcədə düzgün eləmişəm doktor, yox, 3 yaşına qədər mən onlara qətiyyən böyüklərin yedikləri yeməkləri vermirdim. Heç verməmişəm. Heç verməmişəm. Onlar elə bil ki, düzdür. Düz eləmsən, amma yaxşı eləməmsən. Hə, neynim də. Deməli, uşaqlıqda, mən 3 yaşına qədər haradasa eşitmişdim, ona görə yaxşı eləm. Adam elə şey eləyər, Aytar əni. Və sənin ağzın varsa, mən təsəvvür eləyəm, mən siz səhər-səhər yemək yiyirəm də. Düz deyəm, mən də bilirəm ki, mən düz eləmirəm. Normalda düz eləmirəm. Amma yaxşı eləyirəm. Süfrəsin bərəkətli eləsin, Allah ruzunu göndərsin hamıya. Nahar edirik də hamımız ailəvi. Onun iyi dəyir axı o uşaq. Özdə siz inana bilməzsiniz. Bizdə ümumiyyətlə yeməklə problem yoxdur uşaqlarda, yəni heç bir problem yoxdur da. O 3 aylıq o çağa, o körpə, Davud bəy, onu görmək lazımdır. O əl hərəkətləri ilə, ayaq hərəkətləri ilə, səslə. O mənə başa salır ki, mənə yemək ver. O nə bilir ki, orada nə var? O haradan dadına baxmayıb, onu haradan bilir. O görür ki, mən yiyirəm. Görürək kaleskada uzanıb, məni yiyən, iyi də vurur onu. Əli ilə, əyaqı ilə, au, mau, au, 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 belə-belə şeyir. Demək, şordan bir damcı götürürəm, beləyə, bax, belə barmağımın ucunda. Bəlkə də bir iğnənin ucu qədər. Qoyuram ağzına, çətini onun dadına baxdı. Ondan sonra başlayır başqa hərəkətlər. Artıq çağırır məni, o onu yeyib doyana qədər, yəni o balaca uşaqdır, o nə qədər yiyə bilər ki ondan? Çox olsun, mən ona bir 7-8 dəfə heç o bir qaşıq, heç bir çay qaşığı da eləmir, ha, inandırım sizi. Amma o onun dadına baxır, sonra sakitləşir. Siz başqa yemək vermirsiniz axı? Yəni 3 aylığın öz yeməyi var və onun daxili sekresiya vəziləri və onun həzm sistemi elədir ki, siz ona kababı da versəz, soracaq. Amma o onçun hesablanmayıb. Hə, düzdür. O yaşçın hesablanmayıb. Onu naqışqaya haradasa həzm sistemini poza bilərsiniz. Təbii ki, bu cür yanaşmaq olmaz, amma uşağa ən xırda yaşın. Yəni,
3 yaşa kadar böğülerin yemeğini vermemeyi de bu da anormaldır. Yani bu düzgün değil. Yani artık o yaşa kadar 1 yaşından sonra böğülerin yemeğine müeyyen hissesine adaptasyon olunmalıdır. Uşaq kaşığına yeməldi, özü... Yox, o məsələlər, üzrəm, doktor, yerin düzdür tamamilə. Ancaq mən elə bir ki, yendirəm ki, gec uşağı olan ana kimi, təsəvvür ki, mən nə qədər onu oxur, ona bax, bu veriş, bax, oyan bir yan. Sadəcə onlar 3 yaşına qədər, həlbəttə ki, evdə qaynına var, ana var, bunlar uşaqlar yalvaranda nəsə verirdilər, tutaq ki. Mən özüm şəxsən, kabaçkidir, gül kələmdir. Başqa yaşıl qabaqdır. Bal qabağın bir növüdür. Onlar, yaşıl qabaq. Və onların həmişə çalışırdım ki, sup həmişə şorba mütləq şorbada, yəni bütün tərəvəzlər, vitaminli, mütləq, faydalı. Bütün vitamin hamısına qədər. Gül kələmi, brokoli. Və mənim bacım 6 aylıq uşaqlar dolma verəndə mən ilk dəfə yadıma gəlir şoka düşdüm. Şok keçirsən. Sən nə edirsən, sən olmaz. Yəni uşaq hər halda mən özüm belə intuisiyon fikirləşirəm ki, əlbəttə ki 3 yaşda xırda ancaq indiyə qədər yenə də mən onlara nəsaska, kalbasa ümumiyyətlə kimsə təsadüfən nadir halda verirsə də onlar çox xoşbəxtlik olur. Uşaqdır da ağız, ancaq mən vermirəm. Yox, istəyir bundan sonra 100 yaşı olsun mən nə kalbasa nəsaska vermərəm. Muxtar, bir sual da sənə verim. Uşaqların zehni inkişafını möhkəmləndirmək üçün varmı elə bir xüsusi qidalar? Məsələn, ata olaraq evdə, yəni xanımın, yəni bilirsiniz ki, məsələn bunları veririk ki yaddaşı möhkəm olsun. Təbii ki var onlar. İndi mən adlarını təbii olaraq mən onu SMS-də və yaxud kağız şəklində apteka girib onu alıb gətirə bilərəm. Yəni onların sayı çoxdur təbii ki, mütləq şəkildə. Amma təbii yolla da elə bilərəm ki, var elə qidalar ki. Sağlam böyüməlidir. Sağlam böyüyəndə hər yaşın özünün anatomik fizioloji xüsusiyyətləri var. Onun həm fiziki inkişafının müəyyən dəyərlənməsi var, həm də zehni inkişafın. Yetər ki, sağlam qidalandırarsan, yetər ki, həyati vacib aminlərlə, vit aminlərlə, zəngin olan qida ilə zənginləşdirəsən qidasın, bu yetərlidir ki, o uşaq yaxşı böyüsün. Məsələn, mən bilirəm ki, bal hafizə üçün yaxşıdır. Bütün dünya yazır ki, 3 yaşına qədər uşaq bu hamı eləyir, bunu beləməyən yoxdur. Televizor qabağında olmamalıdır. Amma biz eləyirik. Yəni siz də eləmisiniz. Bəli. Obursular da eləyir. Mən eləməmişəm, uşaq... anam eləyib. Yəni bu yazıq anam. Çünki mən gələndə axşam mən xülasə verilir. Anam deyir, bunu verdim, bunu qoydum, bunu götürdüm, bunu yedirdim. Bütün dünyada uşaq 3 yaşına qədər. Özdə istənilən uşaq, deyək ki, baxa bilər. Məsələn, deyək ki, o uşaq multiklərə baxır və yaxud da nələ baxır. Aparıb düz televizor. İndi Allah şükür hamı alır geniş ekranlı televizor. Olmaz. Uşaqları televizor geniş ekranlı televizor qoymayın. Bu adətən necə olmalıdı? Televizorun yani, ekranı bütün böyük və balaca belə baxmalıdı. Qaydası budur. Yəni ondan kənara çıxan ziyan olur hardasa. Amma qaydanı deyirəm. Televizorun ekranı tutaq ki 100 sm-dirsə onu vur 6-ya. Ay. 50-dirsə vur 6-ya. O məsafədən baxmalıdı. Adətən əksər yerlərdə çoxunda tez az-az ola bilər ki, məsələn xanım dediyi kimi, uşaq valideyn nə vaxt yatır, o vaxt yatır. Uşaq valideyni yatırdır. Valideyn ikidə yatır, uşaq da ikidə yatır. Yəni bu anormaldır. Uşaq yatma, ondan gec uşaq yatmamalıdır. Mən qaydanı deyirəm. Və uşaqlar, bütün uşaqlar həmişə böyüyür əsasən, uzanır səhər saatlarında. Boy hormonları ifraz olunur. Səhər saatlarında. Doymayan uşaq, yuxudan doymayan uşaq cılız böyüyəcək. Yəni o səhər saatlarında əsasən sümükləşmə, uzanma bütün gedir. Bu mən demirəm, bunun elmin dediyidir, dünyanın dediyidir, həkimlərin dediyidir. Ondan artıq yatıb yuxudan doymaq və səhərdə onu hardasa başa çatdırmaq tamlığa səbəb olur və uşağın fiziki inkişafında böyük rol oynayır. Qabaqlar bu qədər nə televizor vardı, nə başqa şey vardı, nə əyləncə vasitələri vardı. Amma indi bunlar bolluğudur, burada da uşağı gərək böyüyəndə müəyyən yaşa qədər heç olmasa bunlardan qaçmaq lazımdır. Əks halda mütləq əks təsirləri olacaq. Həqiqətən də əks halda inkişafdan geri qalma da olacaq. İstər zihni, istər fiziki və mütləq biz həkimlərə müraciət eləməli olacağıq ki, edirik də ehtiyac yarananda. Səidə, necədir vəziyyət? Bitirmisən artıq. Bir tənə qəşəng-qəşəng bir dənə onun üzünü çevir, göstər. Görün nə gözəl gözəllik yaratdı bizim Səidəmiz. Sən adın mənasını bilirsən? Səidə? Hə? Yox. Mənasını deyim də sənə xoşbəxt deməkdir. Sənin adın xoşbəxt deməkdir. İnşallah ki, xoşbəxt olarsan.
Baxın, görün nə gözəldir. Həqiqətən. Yəni bu mövzumuz uşaqlarla bağlıdır. Yəni biz hələ məktəbli uşaqdır da Səidə. Yəni hələ hazırlaşır, hələ rəssamlıq akademiyasına inşallah sənədlərini verəcək. İnşallah gözəl incə sənət ustası olacaq. Təşəkkür edirik sənə. Sənə bir dənə 5 bugünkü naçırım ortuna. Çox sağ ol. Gözəldir, əməli də gözəldir. İnşallah hər şeydə yaxşı olar. Bəli, və mən sizin hər birinizi ayrı-ayrı da təşəkkür edirəm. Tərənə xanım, sizə təşəkkür edirəm ki, xəstə-xəstə uşaqlarınızı qoydunuz, gəldiniz bizim verişimizə. Davud bəy, sizə böyük təşəkkürümü bildirirəm ki, o qədər mənə yeni informasiya verdiniz bugün. Əgər mənim üçün yenidirsə, mən təsəvvür edirəm ki, görün gənc analar üçün, gənc valideynlər üçün nə qədər lazımlı məlumat verdiniz. Muxtar bəy, sizə təşəkkür edirəm, yaradıcı uğurları arzu edirəm. Çox sağ olun, sizə də həmçinin. Və tamaşaçılarımıza da demək istəyirəm ki, təşəkkürlərim bitmədi. Saçıma görə Bote gözəllik salonundan usta Kifaya təşəkkür edirəm. Əlində gördüyünüz bu gözəl köynəyə görə Esmirə xalaya təşəkkür edirəm. Şalvarım demək, Lady Şarımdandır. Bəli, bəli, Lady Şarımdandır şalvarım. Ayaqqablarımı da gördünüz. Ayaqqablarım da Neftçilər metrosunun yaxınlığında yerləşən İzabel qadın ayaqqabları dükkanındandır. Gül çiçəyə görə ağ çiçəyimə təşəkkür edirəm. Və bizim üçün verilişimizin adına layiq, verilişimizin adına uyğun bir tort göndəriblər. Xanım Əllər Şirniyyat evindən, xanım Əllər. Xanım Əllər Şirniyyat evindən xanımlar saatına belə gözəl xanımlara layiq bir əl işi gəldi. Təşəkkürlər onlara da bu gözəl tort üçün. Və belə sabah da eyni vaxtda saat 13:25-də Space TV-dən bizi izləməyi unutmursunuz. Sabah da çox maraqlı mövzumuz və qonaqlarımız olacaq. Sağollaşıram sizin, hələlik sabaha qədər.